Salam dostlar, hər vaxtınız xeyir. Mən Nahid Nəsirov, Ümumiyyə komandasının bir üzvüyəm. Biz nəqliyyat modulunu izah edirik. Keçən videoda maşın kriteriyaları haqqında danışdıq. Bu videoda isə sevimli avtomobillər haqqında danışacağıq. Bizim hər birimizin sürmək istədiyimiz sevimli avtomobillərimiz ola bilər. Və yaxud da ki, strategiyamızı qurduqda həmin strategiyaya uyğun olaraq müəyyən maşınlara ehtiyacımız ola bilər. Və həmin maşınların bir növ biz əvvəlcədən siyahısını tuturuq ki, əgər sabah maşın almaq istəsək, baxaq hansı maşınlar üstünlük verəcəyik. Burada populyar maşınların adlarını yazmışam. Təbii ki, bu maşınların hər biri bizim sevimli avtomobilimiz olmaya bilər. Sizin üçün fərqli ola bilər. Populyar olduğuna görə ancaq bunları yazmışam. Deyək ki, biz bu seçimlerin her birini qeyd edə bilərik əvvəlcədən ki, növbəti maşın almaq zamanı bu seçimlerden her hansı birini eləyə bilərik. Bu seçimleri bir növ bir neçə kriteriyalarda qruplaşdıra bilərik. Deyək ki, məsələn, sedanları bir növ qruplaşdırırıq, SUV-ləri bir növ qruplaşdırırıq. Yəni bizim tələbatımıza uyğun olaraq fərqli qruplaşdırmalar apara bilərik. Bunu aparmaqda məqsədimiz ondan ibarətdir ki, biz yuxarıda maşın kriteriyaları müəyyən eləmişdik. Baxırıq həm həmin kriteriyaları, həm sevimli avtomobillərimizi, hansı ortaq nöqtələr varsa, ortaq göstəricilər varsa, deməli bizim qərarımız həmin model maşını seçmək olacaq. Həmin marka maşını seçib bir növ sürəcəyik. Deməli, ikinci bu hissədə öyrənəcəyim hissə ondan ibarət idi ki, maşın kriteriyalarından əlavə olaraq sevimli avtomobillərimizin siyahısını tuturuq və həmin siyahı əsasında əgər növbəti alış edəcəksə qərarımızı vermiş oluruq. Bu videoda bu qədər, növbəti videoda görüşənədək.